Xalqımız çox əsrlik tarixinin bütün dövrlərində qadını ülviyyətin təcəssümü sayıb və ona hər zaman dərin ehtiram göstərib. Bu fikir Prezident İlham Əliyevin Beynəlxalq Qadınlar Günü münasibəti ilə Azərbaycan qadınlarına təbrikində yer alıb. Azərbaycan qadınlarının keçmişimizin tali yüklü, həlledici anlarında vəzifələrinin öhdəsindən daim layiqincə gəldiklərini vurğulayan dövlətimizin başçısı qeyd edib ki, bəşər mədəniyyəti xəzinəsinə tövhəmiz olan milli mənəvi dəyərlərimizin bir bütöv halında qorunub saxlanılmasında onların misilsiz xidmətləri var. Fədakar analarımız, yüz illər əvvəl olduğu kimi vətəni ana qədər əziz və müqəddəs bilən, qəlbləri doğma yurda sevgi ilə dolu, ənənələrimizə sadiq, saf, əqidəli övladlar yetişdirirlər. Haqq işi uğrunda apardığımız vətən müharibəsində xalqımıza parlaq qələbə sevinci yaşadan gənclərimizin unudulmaz rəşadəti bunun aydın təzahürüdür deyə Prezidentin təbrikində qeyd olunur.